Kanalımıza müraciət edən Nərimanov rayon sakini Aybəniz Əliyeva bildirir ki, yaşadığı ünvana bitişik olaraq inşa edilmiş buta klinikası vətəndaşın ciddi narahatlığına səbəb olur. Belə ki, Aybəniz Əliyeva klinikada olan oksigen balonlarının partlaya bilməsi və nəticəsində mənzilinə ziyan dəyməsi ehtimalına görə klinika ilə evinin arasında ən az 18-20 metr məsafə gözlənilməli olduğunu deyir. Vətəndaş aidiyyəti qurumlara müraciət etdiyini, Fövqəladə Hallar Nazirliyindən başqa heç bir qurumun onun problemi ilə maraqlanmadığını və Fövqəladə Hallar Nazirliyinin məsul şəxsləri tərəfindən aprel ayında akt tərtib edilsə də hələ də icra olunmadığını bildirir. Təfərrüatlar video reportajda. Nərimanov rayonunda buta klinikası mənim evimə, elə bil ki, buradan axıra qədər divarına bitişikdir. Mən də nə qədər Mehriban xanımın köməkçisinin qəbulunda olmuşam, Nərimanov rayonunda, başda, baş baksovetdə, hər yerdə olmuşam, hər yerdə şikayət vermişəm ha. Ki, mənim evimə, evimin buradan o başa evim bitişikdir yataq, şeyə, xəstəxanaya. Hamısı da deyib, mümkün deyil. Ya ev xəstəxanaya bitişik olmalı deyil. 18-20 metr evlə xəstəxananın məsafəsi olmalıdır. Mənim isə bitişikdir və hansı orqana müraciət ediləm, heç kəs baxmır. Oksigen balonları var. Biz də bilirik ki, kimsə inkar eləsək ki, xəstəxanada oksigen balonu yoxdur, əməliyyat oksigen balonsuz olmur. Düzdür, düz deyil. Oksigen balonları var. Təzəlikcədə bütün şəhərdə neçə yerdə partlayışlar baş verdi. Kim mənə sığortalaya bilər ki, oksigen balonu partlamayacaq və evdə yanğın olmayacaq, nəyisə olmayacaq. Mən tələb edirəm, istəmirəm, almasın. Tələb edirəm, mənim evimdən söksün. Demir 18-20 metr aralı olmalıdır. Aralı eləsin evi. Söksün, o da bütün bunların xəstəxanasının sökülməyi deməkdir. Mənə göstərin şəhərdə, dünyada, hansısa xəstəxana ilə ev bitişik bir yerdə varmı? Yoxdur. Mənim şikayətim heç nə, heç kəsə deyil. Buta klinikasındandır və evin bitişik olduğudur. Ayırsınlar evdən. Özlərindən arxaya indilər. Deyir, kimə istəyirsən, gec şikayət elə. Hansı quruma da şikayət eləm, gəlib adlarını eşidəndə, özlərini görəndə çıxıb gedirlər. Heç kəs baxmır işə, heç kəs. Prezidentlə Mehriban xanıma da yazmışam. Mən bilirəm ki, onlara o məktub çatsa, onlar o işə baxarlar. Baxmırlar, heç kəs baxmır işimə. Kimə göndərirəm, adlarını eşidir, özlərindən xəbər tutan kimi geri çəkilirlər. Burada bina tikiblər. Məsafəyə baxın. Hələ oradan da mənim düz həyətim qabağından yol açmaq istəyirlər. Yolu da sağ olsun Fövqəladə ilə polislə dayandırmışam. Yoxsa onu da eləyirlər. Üç evdir. Bir nəfər kiray verib çıxıb gedib yoxdur. İki ev qalmışıq. Düzdür. Danışığa gəlmişdilər. Oturdular bizlə danışdılar. Razılığa gəldilər. 5 aşağı, 5 yuxarı dedilər. O gedən gedibdir. Yəni bir nümayəndəsi yoxdur ki, yaxınlaşsa deyə. Və yalan məlumat verirlər ki, güya biz 4-5 il bundan qabaq evimizə su düşmüşdü. Ki, onda icazə vermişik ki, klinik o evdən bitişik olsun. Mənə həmin sənədi göstərsinlər. 5 nəfər də icazə verib qol çəkmişik. Həmin sənəd yoxdur, onu yalan məlumat verirlər. Bunların nümayəndəsi deyir ki, güya biz icazə vermişik. Evimi su basıb düz yarıya qədər. Yarıya qədər su basdılar. Özləri, bəli, özləri qəsdən evə bitişdirməkdən ötürü kranda açıq qoymuşlar, evə dolmuşdu. Sonra gəldilər mənim evimin mebelidir. Bütün evi söktülər, həmin suyu qurutdular. Onda remont elədiklər, nədir odur? Bir də mebelə görə 20 min pul veriblər. O da sənəd dəlimdədir, çək dəlimdədir. Yoldaşımdan oğluma veriblər. Yazıblar da orada ki, mebelə görə 20 min pul vermişəm. Sö, evimizin mebelinə ziyan vurduğuma görə. Başqa heç bir sənəddə biz qol çəkməmişik, notarius da burada, kim istəsə gedib yoxlaya bilər. Prezident aparatına getmişəm, orada məktubları atmışam, belə oturub danışmışam. Orada mənə zəng elədilər, göndərdilər Nərimanov rayon icrasına. Gəldim orada, mənə qəbul elədilər, dedilər biz onları heç nə eləyə bilmərik. Bir dənə gərək xoşluqla özləri eləsinlər. Yaxşı, burada oksigen patlayanda, kimsə öləndə, bir 10-15 nəfər adam var atdı yuxarı, aşağılı. Öləndən sonra kimsə baxacaq. Evləri eliblər qəzalı vəziyyətdə. Bütün, nə bilim, divarlar çat. Heç kəsə baxmır. Kimə deyirsən? Bir dənə bu yaxından kimsə Fövqəladədən gəlib, bir dənə o akt tərtib eləyib. Hazırda da, aktın şəkli mənim telefonumda da akt tərtib eləyib ki, qanunsuzluq, bunların icazəsi yoxdur, elə işləyirlər. Yəni, oksigen balonu deyil. Bəli, bəli. Hə, özləri baxırlar. İndi onlara şikayət vermişəm, dayandılar. Amma apreldən vermişəm şikayəti. Nə desə, bu axırıncı gələn sağ olsun, onlar baxır. İşə akt tərtib elib. Amma onları dayandıracaq, nəsə eləyəcək bilmirəm. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.